Bu gün baş təmbrifinqdə çıxış edən Azərbaycan Respublikası prezidentinin köməkçisi, prezident administrasiyasının iqtisadi məsələlər və innovativ inkişaf siyasət şöbəsinin müdiri Şahmar Məwsimov bildirib ki, sentyabrın 1-dən bütün tələbələr peyvənd olunmalıdır. Yaş 18-dən yuxarı olan bütün şəxslərdən COVID-19 pasportu tələb ediləcək. Təhsil və elm sistemi. Burada da bildiyiniz kimi biz sentyabr ayında Normal tədris tədris prosesinə qayıtmağımız üçün təhlükəsizlik təmin etmək məqsədilə bütün tədris sistemli müəssisələrində ən azı 80% işçilərin ə, sentyabrın 1-inə qədər birinci, oktyobrün 1-inə qədər isə ikinci doza ilə peyvənd olunması tələb olunur. Təbibin departament rəhbəri Yaqud Qaraeyva bildirdi ki, son günlərdə yoluxmaların sayında kəskin artım var. İnsanlar arasında yaşı 30-35-dən yuxarı olanlar daha çox COVID-19-a yoluxur. İyun ayının sonunda bizdə yoluxma faizləri 1%-dan aşağı düşmüşdür və biz hətta 0.7, 0.8% yoluxma görürdük. Bu çox ə, yaxşı göstəricilər idi bizim üçün, amma son günlərdə yoluxma faizləri yəni yan ümumi testlərin arasında olan pozitiv nəticələrin payı artıq 5 faizə qədər yüksəlmişdir. Bu ciddi bir yüksəlişdir son günlər ərzində bizim gördüyümüz. Peyvənd olunmayanlar qapalı məkanlara buraxılmayacaq. Bunu da prezidentin köməkçisi Şahmar Məvzumov bildirdi. Sentyabrın 1-dən bütün xidmət sektorunda çalışan işçilərin və hər bir müəssisə üzrə ən azı 80%-nin peyvənd olunması tələb olunacaqdır. Yenə də sentyabrın 1-dən birinci doza, oktyobrun 1-dən ikinci doza. Bu bütün deməli ictimai yaşayış obyektləri, otellər, banklar, ictimai nəqliyyat və digər xidmət sektoruna aid olan qurumlardır. Bütün tibb məsələləri, əczaçılıq və tibb məsələlərinin ən azı 80% sentyabrın 1-inə qədər birinci peyvəndi alınması tələb olunur. Sentyabrın 1-dən başlayaraq Bu qaydanın bütün ictimai yaşayış obyektlərinə, bütün mehmanxanalarda və bütün iri ticarət mərkəzlərində mütləq tələb olunacaqdır. Brifinqdə təbibin departament rəhbəri Yaqud Qaraeyeva bildirdi ki, vaksin olunanlarda heç bir ciddi əks təsir yoxdur. Bu günə qədər heç bir ciddi əks təsir müşahidə olunmayıb və yenə də bildiyiniz kimi hər dərman preparatının əks göstərişləri və əks təsirləri ola bilər və hər zaman onun istifadə ə, istifadə qaydalarında bu qeyd olunur. Prezidentin köməkçisi Şahmar Mövsimov onu da bildirdi ki, epidemioloji vəziyyət pisləşsə qapanmalara getməyə məcbur olacağıq. Əgər epidemioloji vəziyyət pisləşəcəksə, qapanmalara biz getməyə məcbur olacağıq. Çünki insanlar ölür, xəstəxanalar dolur. Yəni bunun qarşısını almaq çox çətindir qapanmalar. Amma Əgər insanlar peyvəndlənməyə getsələr, vaksinasiya olunsalar qısa müddətdə, onda bu qapanmalar təbii ki, ehtiyac qalmayacaq. Prezidentin köməkçisi Qaranlıq qalan bir sıra suallara da aydınlıq gətirdi. O bildirdi ki, quru sərhədlərin açılması və həftə sonu ictimai nəqliyyatın bərpası müzakirə edilmir. Turali Tağızadə, Samir Göylərli, Space xəbər.